Salam. Regional İnkişaf İctimai Birliği müxtəlif sahələr üzrə təkliflər təqdim etmək imkanı yaradan portal istifadəyə verib. Portal əhalini ölkənin sosial, iqtisadi, ictimai və mədəni həyatında vətəndaş cəmiyyəti quruculuğu sahəsində fəal iştirakiyə təşviq etməklə yanaşı, ictimai nəzarətin gücləndirilməsinə töhfə məqsədi daşıyır. Portal haqqında isə daha ətraflı mərkəzin nümayəndəsi Aydan xanım Ramazanova danışacaq. Aydan xanım, xoş gəlmisiniz. Xoş gəldiniz. Mən istəyərdim ki, ilk öncə portalın adını təqdim edək, təklifim var. Və ümumiyyətlə, portal hansı zərurətdən yaradıldı? Bildiyiniz kimi, Regional İnkişaf İctimai Birliyi, İctimai Nəzarətin həyata keçirilməsi, ölkədə sosial-iqtisadi sahədə mövcud problemlərin aradan qaldırılması istiqamətində aidiyyatı dövlət qurumlarıyla iş aparılması, eləcə də elm, təhsil, səhiyyə, idman və digər sahələrdə layihələrin reallaşdırılması istiqamətində işlər aparır. Regional İnkişaf İctimai Birliyi özünün nümayəndələri və könüllüləri ilə birlikdə ictimai nəzarətin həyata keçirilməsi ilə yanaşı mütəmadi olaraq regionlarda görüşlər keçirir və belə deyim, vətəndaşların gündəlik üzləşdiyi problemləri onların dilindən dinləyir. Düzdür, son dövrlər tətbiq olunan karantin rejimi ilə əlaqədar belə görüşləri keçirmək mümkün deyil. Lakin bütün bu dövr ərzində RİB müxtəlif vasitələrlə vətəndaşlarda müraciətləri qəbul edib. Və yeri gəlmişkən qeyd edim ki, əhali ilə sıx əlaqəni daha da yaxşılaşdırmaq məqsədi ilə RİB-in 150 çağrı mərkəzi fəaliyyət göstərir və bu çağrı mərkəzi vasitəsilə vətəndaşlardan müraciətləri qəbul edir. Eyni zamanda müxtəlif sosial şəbəkə hesabları, elektron poçt ünvanı vasitəsilə müraciətlər qəbul olunur. Daxil olan müraciətlər təsnifatı üzrə əməkdaşlar tərəfindən baxılır, lazım olan bütün sənədlər, foto-video materiallar toplanılır və təsnifatı üzrə aidiyyatı quruma yönləndirilir. Həmin qurumla görüşlər keçirilir, yazışmalar həyata keçirilir və müraciətin icrası haqqında vətəndaşa məlumat verilir. Və müraciətlərin daxil olması üçün RİB-in elektron bazası mövcuddur. Bütün bu təhlillər həmin elektron baza üzərindən həyata keçirilir. Qeyd edim ki, müxtəlif çoxsaylı müraciətlər daxil olur və bəzən biz həmin müraciətlərlə yanaşı, müraciətlərin həlli istiqamətində maraqlı təkliflərlə qarşılaşırdıq və bu təkliflərin daha da sayının artırılması, onların optimallaşdırılması, təkliflərlə sistemli iş aparılması məqsədi ilə təklifin var portalı yaradıldı. Artıq bu portal vasitəsilə insanlar, vətəndaşlar müxtəlif bölgələrdən daha maraqlı təkliflərlə çıxış edə biləcəklər. Aydan xanım, portal hansı məqsədlə yaradılıb? Kimlər o portaldan istifadə edə biləcək? Hər hansı bir məhdudiyyətlər varmı? Yəni, kimlər təklif verə biləcək? Qeyd edim ki, Regional İnkişaf İctimai Birliyi əhalinin gündəlik həyat tərzinin yaxşılaşdırılması istiqamətində bir portal yaradıb və daha öncə də qeyd etdiyimiz kimi müxtəlif müraciətlər daxil olurdu və bəzən çox maraqlı təkliflərlə vətəndaşlar çıxış edirdilər. Bu abadlaşdırma olsun, infrastrukturun yaxşılaşdırılması olsun, nəqliyyat sisteminin yaxşılaşdırılması olsun, bu sahədə vətəndaşlardan təkliflər daxil olurdu. Regional İnkişaf İctimai Birliyi də bəzən bu vətəndaş təklifləri ilə bağlı bir neçə işlər icra edib. Mən misal olaraq göstərmək istəyirəm ki, Qax və Neftçala rayonundan, əhalidən, vətəndaşlardan belə bir müraciət daxil olmuşdu ki, onların sıx məskunlaşdığı ərazidə bankomat yoxdur. Regional İnkişaf İctimai Birliyi tərəfindən müraciətə baxıldı. Araşdırıldıqdan sonra aidiyyatı qurumla birlikdə həmin ərazilərə bankomatlar yerləşdirildi və belə deyim, bir təkliflə böyük bir kütlənin problemi aradan qaldırılmış oldu. Eyni zamanda nəqliyyatla bağlı, işıqforların quraşdırılması, piyada keçidlərinin çəkilməsi ilə bağlı mütəmadi təkliflər daxil olurdu. Məsələn, Xaçmaz rayonunda bir yolda vətəndaşlardan müraciət daxil olmuşdu və araşdırma zamanı məlum olmuşdu ki, piyadaların gediş-gəlişində təhlükə yarana bilər. Aidiyyatı quruma müraciət olundu və həmin qurumla birlikdə yola işıqfor quraşdırıldı. Nəticədə belə deyək, əhalinin problemi aradan qaldırılmış oldu. Bununla bağlı Regional İnkişaf İctimai Birliyi mütəmadi olaraq təkliflər qəbul etmək üçün belə bir portal yaratdı.
Belə bir sual verdiniz ki, kimlər bu portal vasitəsilə müraciət edə bilər? Respublika üzrə bütün regionlarda yaşayan əhali, tələbələr olsun, yaşlılar, cavanlar, hər kəs portal vasitəsilə müraciət edə bilər və portalda qeydiyyatdan keçdikdən sonra mütəmadi olaraq bu bizim əməkdaşlar tərəfindən araşdırılacaq və seçildikdən sonra aidiyyatı qurumla birlikdə müraciətlərin icrası həll olunacaq. Və bizim portal vasitəsilə artıq vətəndaşlar müraciətlərin icra olması gedişatını da izləyə biləcəklər. Çünki hər hansı bir təklif əsasında problem aradan qaldırıldıqdan sonra həmin təklif haqqında portalda məlumat yerləşdiriləcək. Hansısa bir təkliflə bağlı məhdudiyyət varmı ki, yəni bu təkliflə bağlı bu təklifim var? Misal üçün, portalına müraciət etmək olmaz. Belə bir məhdudiyyətlər var? Xeyr, belə bir məhdudiyyət qoyulmayıb. Müxtəlif təsnifatlı müraciətlər ola bilər. Qeyd etdiyim kimi, infrastruktur, sosial-iqtisadi, nəqliyyatla bağlı hər bir müraciət daxil ola bilər. Neçə təklif nəzərə alınır? Yəni, kütləvi şəkildə mi olmalıdır? Yoxsa bir insan təklif verirsə, təklif yazırsa, bu artıq nəzərə alınır? Bəli. Yoxsa ki, bir mövzu ətrafında daha çox təklif varsa, onu nəzərə alırsınız? Yəni, portalın işləməsini bilmək istəyirəm. İşləməsi belə olacaq ki, hətta bir vətəndaşdan müraciət daxil olacaq. Bir vətəndaşın bir müraciəti yetir ki, siz bəli, o məsələyə baxasınız. Həmin müraciət qeyd etdiyimiz kimi əməkdaşlar tərəfindən araşdırılacaq. Artıq həlli istiqamətində aidiyyatı dövlət qurumu ilə birgə işlər həyata keçiriləcək. Bir də mənə maraqlı olan bir tərəf də var. İşğaldan azad olunan ərazilərimizlə bağlı da müraciətlər etmək olarmı? Əlbəttə qeyd etdik. Yəni, misal üçün, bəzi elə bir küçə ola bilər ki, orada marketin yaranmasına ehtiyac var. Bununla bağlı müraciət edə bilərlər və ya hansısa parkda oturacaqlarla bağlı bir problem varsa. Düzdür, dövlət artıq yəni o məsələləri üzərinə götürüb, orada yəni çox gözəl inkişaf proqramı hazırlanıbdır, çox gözəl layihələr həyata keçiriləcək, amma təklifim var portalına da hər hansı bir vətəndaş müraciət edib, yəni yaralana bilər də məncə. Çox düzgün qeyd etdiniz ki, artıq işğaldan yeni azad olunmuş torpaqlarımızda işlər başlanılıb və çox gözəl layihələr həyata keçiriləcək. Qeyd etmək istəyirəm ki, bizim yaradılan portalın da əsas məqsədindən biri ondan ibarətdir ki, vətəndaşları dövlət tərəfindən regionların inkişafı istiqamətində həyata keçirilən tədbirlərdə iştirakına təşviq edək. Bu səbəbdən də əlbəttə qeyd etdiyim kimi bütün Azərbaycan Respublikasında, bütün regionlarda, bölgələrdə müraciətlər daxil ola bilər. Elə yeni işğaldan azad olunmuş torpaqlarımızda Qarabağ bölgəsi başlığı altında müraciəti daxil edə bilər. Həmin müraciətlər eyni qaydada baxılacaq və həlli istiqamətində işlər həyata keçiriləcək. Və əsas portaldan necə istifadə edəcəyik? Portaldan? Mən bilirəm ki, misal üçün əlimizdəki telefondan da istifadə edə bilərik, kompüterdən də istifadə edə bilərik. Yəni, yalnız bu onlayn formada. Bəli, onlayn formada ilk növbədə təklifim var.az portalına daxil olmaq lazımdır. İlkin mərhələdə lazım olan bütün məlumatları qeyd edib təsdiqləmək lazımdır. Ondan sonra ana səhifədə təklifini ver bölməsi olacaq ki, həmin bölməyə daxil olub təklifin başlığı, yəni hansı sahə üzrə təklif edir, təklifin əhatə etdiyi ərazi, yəni hansı ərazi üzrə, bayaq da qeyd etdiyiniz kimi, yuxarı Qarabağdırmı, yoxsa Aran bölgəsidirmi və ya Bakı şəhəridir. Bakı şəhəridirsə, hansı rayonunun ərazisinə düşür? Mütləq bölgə seçilməli. Bəli, seçilməli və müvafiq xanada təklif haqqında ətraflı məlumat qeyd olunmalı. Eyni zamanda təkliflə bağlı foto, video materiallar varsa, bunlar daxil yerləşdirilməlidir və bundan sonra təklifini ver düyməsinə daxil olaraq təklifi artıq təsdiqləyə bilərlər. Və qeyd edim ki, bəs, əgər... misal üçün, orada hər hansı bir vətəndaşın sənədinə əsasən doldurulur, yəni mütləq şəxsiyyət vəsiqəsi falan, yoxsa sadəcə bir təklif yəni, olur? Məlumatlarını əslində daxil etməlidir hər bir şəxs, amma qeyd edim ki, əgər kimsə özünün məlumatlarını anonim saxlamasını istəyirsə, bizim portalda bununla da bağlı bir punkt var ki, təklifi anonim olaraq göstərilir və həmin punktu yəni, seçdikdə bir bəli, artıq vətəndaşın heç bir məlumatı ictimaiyyətə təqdim olunmur. Aha. Mən istəyərdim ki, elə məlumat video çarxını izləyərdik bərabər. Bəli. Əgər ondan sonra nə isə əlavəniz varsa, davam edərik. Xahiş edək efir rejissorumuzdan bizə məlumat çarxını təqdim etsin və biz məlumat çarxını tamaşaçılarımıza göstərək. Ölkəmizin inkişafı, vətəndaşların həyat keyfiyyətinin daha da yaxşılaşdırılması üçün təklifiniz var? Elə isə Təklifim Var layihəsi ilə tanış olun. Əvvəlcə 3w.təklifimvar.az saytına daxil olaraq qeydiyyatdan keçin. Məlumatlarınızı daxil edərək qeydiyyatınızı təsdiqləyin. Öz təklifinizi vermək üçün ana səhifədəki Təklif Ver düyməsinə klikləyin. Açılan səhifədə təklifinizin başlığı, mövzu kateqoriyası, aid olduğu ərazi və ünvanı, müvafiq foto və video materialları
əlavə etdikdən sonra təklifinizi ətraflı şərh edin. Adınızın anonim olaraq qalmasını istəyirsinizsə, təklifi anonim olaraq ver düyməsini klikləyin. Təklifiniz haqqında müvafiq məlumatları qeyd etdikdən sonra təklifi göndər düyməsinə klikləyərək təsdiqləyin. Ölkəmizin inkişafı üçün birgə çalışaq. Mən düşünürəm ki, çox maraqlı yəni bir iş birliyidir bu. Təşəkkür edirəm Aydan xanım gəldiyiniz üçün, ətraflı məlumat üçün. Eyni zamanda gənclərimizə müraciət edirəm. Çünki daha çox diqqəti onlar etməlidir. Mən düşünürəm ki, hansısa bir yaşlı bir xanımımıza parkda hər hansı bir təklif vermək lazımdırsa, mütləq gəlib nəvəsinə müraciət edib, əlindəki telefondan, eyni zamanda masanızın üzərində olan kompüterdən həmin portal vasitəsilə təkliflərinizi irəli sürə bilərsiniz. Çünki tək əldən səs çıxmır da, əgər biz Azərbaycanımızı gözəl görmək istəyiriksə, şəraitli görmək istəyiriksə, inkişaf etmiş görmək istəyiriksə, onda hər birimiz düşünürəm ki, bu təşəbbüsdə olmalıyıq. Yəni, bunun üçün də nə lazımdır? Artıq portal var. Və qeyd etmək istəyirəm ki, bugünkü müzakirəmiz Regional İnkişaf İctimai Birliyinin yeni maraqlı layihəsi olan Təklifim Var portalı ilə bağlıdır. Studiyamızda qonaq, mərkəzin nümayəndəsi Aydan xanım idi. O, bizə bununla bağlı ətraflı məlumat verdi. Sağ olun, gözünüz realda olsun.